Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoları daha çox insana çatmaq üçün bəyənib paylaşmağı unutmayın. Ölkə durumunun ağır olduğu bir vaxtda karantin rejimində jurnalistlərə daha çox ehtiyac olan bir zamanda sanki jurnalist ovuna çıxılıb. Artıq ardarda absurd ittihamlarla bir neçə jurnalistin haqqında həbs qərarı çıxarılıb. Belə ki, ötən günlərdə kanalımızla əməkdaşlıq edən jurnalist Natiq İsbatov Abşeron rayonu ərazisində çəkiliş edən zaman polislər tərəfindən saxlanılıb və 30 sutka həbs cəzası verilib. Aprelin 12-sində isə Kanal 24 xəbər portalının müxbiri Hacıqabul rayon sakini İbrahim Vəzirov da həbs edilib. İbrahim Vəzirov barəsində İnzibati Xətalar Məcəlləsinin 535-ci, yəni polis işçisinin və ya hərbi qulluqçunun qanuni tələbinə qəsdən tabi olmama maddəsi ilə protokol tərtib edilmiş və haqqında 25 gün müddətində inzibati həbs qərarı verilib. Bugün aprelin 13-də isə kanalımızın əməkdaşlıq etdiyi daha bir jurnalist Mirsahib Rahiloğlunun Şirvan şəhərində saxlanıldığı bildirilib. Onun barəsində də həbs qərarı veriləcəyi ehtimal olunur. SOKAR'ın prezidenti Rövnəq Abdullayev Türkiyənin MGTV kanalına verdiyi açıqlamasında Palmali qrupun rəhbəri olan Mübariz Mənsimovun Türkiyədə həbs edilməsinin SOKAR ilə əlaqələndirilməsinin əsassız bir yalan olduğunu bildirib. Türkiyə Cumhuriyyətinin məhkəmə sisteminə heç bir zaman müdaxilə cəhdimiz olmayıb və bunun mümkünlüyünə də inanmırıq. SOKAR Mübariz Mənsimovun özünün həbs edilməsinin marağında deyil və onun barəsində yaxın zamanda ədalətli hökum veriləcəyinə inanır. Bu sözləri SOKAR'ın prezidenti vurğulayıb. Rövnəq Abdullayev daha sonra Palmali qrupu SOKAR qrupuna qarşı olan maliyyə öhdəliklərini yerinə yetirməkdən imtina etdiyinə görə, SOKAR'ın 2018-ci ildə Palmali qrupuna qarşı Londonda və Dubai'da arbitraj proseslərinə başladığını da bildirib. Sonda isə Rövnəq Abdullayev proseslərin məqsədinin Palmali qrupunun SOKAR'a və dolayısıyla Azərbaycan dövlətinə olan 100 milyonlarla borc öhdəliklərinin qaytarılması olduğunu qeyd edib. Karantin rejimi qaydalarına zidd olduğu üçün ləğv edilən icazələrin sayı açıqlanıb. Bu barədə Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin tabeliyində Elektron Hökumətin İnkişafı Mərkəzinin direktoru Fariz Cəfərov məlumat verib. Fariz Cəfərov bugünə qədər 46.360-dan çox təşkilat tərəfindən 755.000 icazə daxil edildiyini və aktiv icazə sayının 680.000 təşkil etdiyini bildirib. Fariz Cəfərov karantin rejimi qaydalarına zidd olan 65.000 icazənin ləğv edildiyini də vurğulayıb. Xatırladaq ki, aprelin 10-undan karantin rejimi qaydalarına zidd olan icazələrin portaldan avtomatik rejimdə ləğv edilməsinə başlanılıb. Bugün səhər açıqlanan rəsmi məlumatda İranın Şərqi Azərbaycan vilayətində koronavirusa yoluxanların sayının 2859 nəfərə, ölənlərin sayının isə 266 nəfərə çatdığı bildirilib. Təbriz Tibb Universiteti və Səhiyyə Xidmətinin rəhbəri Dr. Məhəmməd Hüseyin Sami mətbuata verdiyi məlumatda Şərqi Azərbaycan vilayətinin ötən günlərdə İranda koronavirusun ən sürətli şəkildə yayıldığı bir neçə vilayət arasında yer aldığını vurğulayıb. İLNA Xəbər Agentliyinin verdiyi məlumatda isə Təbrizin bələdiyyə başqanı İrəc Şəhin Bahirin də koronavirus testinin müsbət çıxdığı bildirilib. İranın Səhiyyə Nazirinin müavini İrəc Hərirçi İranda koronavirusa yeni yoluxmaların azalmağa başladığını irəli sürüb. Sonmi isə Şərqi Azərbaycanda yoluxmanın pik həddə çatmadığını, lakin yeni yoluxanların sayının getdikcə artdığını ifadə edib. Amerika Birləşmiş Ştatlarının 43 ştatında səhiyyə sahəsində informasiya texnologiyaları təqdim edən Allscripts adlı şirkət COVID-19-a yoluxaraq xəstəxanaya çatdırılan 6479 xəstənin qeydiyyat sənədləri əsasında statistikaya əsasən ölkədə COVID-19-a yoluxaraq xəstəxanaya çatdırılan şəxslər arasında 55-64 yaş aralığı 21%, 65-74 yaş aralığı 20%, 20-44 yaş aralığı 19%, 45-54 və 75-84 yaş aralığı isə 15% təşkil edib. Araşdırma nəticəsində həmçinin xəstəxanaya çatdırılanlar arasında 20 yaşdan aşağı insanların cəmi 2% təşkil etdiyi bəlli olub. Xəstəxanaya çatdırılan şəxslər arasında ölüm faizlərinin yoxlanılması nəticəsində
Ən böyük göstərici 40% ilə 85 yaşdan yuxarı xəstələrdə müşahidə olunub. Bu yaş aralığını isə 23%-lik göstərici ilə 65-74 yaşlı xəstələr izləyib. Orta yaş olaraq qəbul edilən 45-65 yaşlı xəstələrin isə 10% xəstəliyə müqavimət göstərə bilməyərək dünyasını dəyişib. 20 yaşdan aşağı xəstələrdə ölüm faizi 1-ə, 20-45 yaş aralığındakı şəxslərdə isə 4%-ə bərabər olub. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.